Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. 13-cü Qəbələ Beynəlxalq Musiqi Festivalı çərçivəsində konsertə başlayırıq. Çıxış üçün səhnəyə Azərbaycan Respublikasının xalq artisti Professor Zəhra Quliyeva dəvət olunur. Xoş gördük, hörmətli xanımlar və cənablar. Azərbaycan Piyano Məktəbi çox uzun və şərəfli bir yol keçib. Çağdaş günlərimizdə isə bu yolun başında xalq artisti Professor Fərhad Bədəlbəyli və onun davamçıları durublar. Bugünkü konsertdə siz 3 fortepiano əsərini eşidəcəksiniz. Onlardan biri görkəmli Azərbaycan bəstəkarı Arif Məlikovun 90 illiyinə ithaf olan konsert. Bunu Respublikanın xalq artisti Professor Murad Adgözəlzadə ifa edəcək. Çfasmanın konsert süitası, onu isə Respublikanın xalq artisti, piyanoçu, Professor Yeganə xanım Axundova ifa edəcək və nəhayət Ravelin sol əl üçün yazılan konsertini Yuri Sayutkin ifa edəcək. Mən sizin diqqətinizi məhz bu əsərə yönəltmək istəyərdim. Çünki bu əsərin yaranmasının çox həzin bir hekayəsi var. Birinci Dünya Müharibəsində sağ qolunu itirən parlaq piyanoçu, Ravelin dostu Paul Wittgenstein öz dostu ilə dərdləşərək ona üz verən bu faciəni ona anladır və bu vəziyyətdən necə çıxacağını bilmədiyini deyir. Və Fransız bəstəkarlıq məktəbinin ən parlaq ulduzlarından biri olan Maurice Ravel öz dostu üçün məhz bu hadisədən sonra yalnız sol əl üçün bu konserti bəstələyir. Dostluğa sədaqət bu deyilmi? Parlaq bir nümunədir. İndi isə söz musiqiçilərimizindir. Çıxış edir. Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri. Dirijor Mustafa Mehmandarov. Wolfgang Amadei Mozart. Seraliyadan Qaçırılma. Operasından Uvertüra. Thank you.
Maris Ravel, piyano ve orkestra için 2 nömrəli konsert, re majör, solist, beynəlxalq müsabiqələr laureatı, Yuri Sayutkin, Türkiyə-Azərbaycan.
Thank you.
Camille Saint-Saëns, Introduccia ve Rondo Capriccioso, Salist, Beynəlxalq Müsabiqələr Laureatı, Cinis Həsənov, Rusiya.
Alexander Zwassmann, piyano ve orkestra için caz suitası. Solist, Azerbaycan Respublikası'nın halk artisti Yegane Ahundova.
Thank you.
Arif Məlikov, piyano və orkestr üçün konsertdən fraqmentlər. Solist, Azərbaycan Respublikasının xalq artisti Murad Adgözəlzadə.